Çox önəmli göstəricilərdən biri və operativ qərargah tərəfindən qəbul edilən qərarlara təsir edən göstəricilərdən biri yoluxma sürətidir. Yoluxma sürəti barədə məlumat vermək istərdim. Yoluxma sürəti yoluxma hallarının artımı əsasında təxmini olaraq hesablanır. Əldə olunan məlumatlar əsasında qeyd edə bilərik ki, virusun yoluxma sürəti 20-31 mart tarixlərində ən yüksək olmuşdur ki, bu günlərdə aktiv halların 2 dəfə artmasına sərf edilən zaman təxminən 7-8 gün təşkil etmişdir. Aprel ayının əvvəlindən başlayaraq tətbiq edilmiş məhdudiyyətlər nəticəsində yoluxma sürəti tədricən yavaşlamış və 5-15 aprel tarixlərində yoluxma sürəti minimuma enmişdir və bu dövrdə aktiv halların sayının da azalması 46%-ə qədər azalması müşahidə edilmişdir. May ayının əvvəlindən başlayaraq təsdiq edilmiş yoluxma hallarının sayı sürətlə təkrar artmağa başlamışdır ki, bu da məhdudiyyətlərin aradan qaldırılması ilə bağlıdır.